Biz hal-hazırda yeni müsavat media qrupunun reportyorları olarak Tovuz rayonunun Ağdam kəndindəyik və biz hal-hazırda bizim Ağdam kəndində olan yüksəkliyimizə, Qaraqaya yüksəkliyinə doğru hərəkət edirik. Herkesin de bildiği kimi Qaraqaya yüksəkliyi o kadar strateji bir yüksəklikdir ki, buradan həm bizim mövqelerimiz, həm Tovuzun belə deyək, mərkəzi, Dondarquşlu, Vahidli və Ağdam kəndləri və həmçinin də düşmənin demək olar ki, bir neçə kəndi və əsas mövqelerini buradan tam açıq şəkildə müşahidə etmək olur və bir daha həmin Rus jurnalistin hazırladığı təxribatçı videona bağlı bildirmək istəyirik ki, həmin jurnalist özünü Qaraqayada kimi təqdim edir və ətrafda olan bir neçə çol kosu göstərərək yəni həmin ərazidə olduğunu və oradan bütün bizim mövqelərimizin nəzarətdə olduğunu diqqətə çatdırmaq istəyirdi. Bizim əsas məqsədimiz də həmin video reportajın yalan olduğunu sübut eləməkdir və biz yenə də yolumuzu davam edirik, yəni maksimum dərəcədə yüksəklik istiqamətində hərəkət edirik. İstiqamətdə bu mövqeydə bizim arxamızda gördüyünüz Ermənistanın Berd rayonunun Çinarlı kəndidir və bu Qaraqaya yüksəkliyindən də həmin kənd tam olaraq bizim hərbiçilərimiz, bizim ordumuz tərəfindən tam nəzarətdə saxlanılır. Birazdan biz sizə kadrlar təqdim edəcəyik, ekskluziv kadrlar ki, Qaraqaya yüksəkliyindən, bizim ən son nöqtəmizdən erməni mövqeləri necə nəzarətdə saxlanılır? Hörmətli izləyicilər, biz Qaraqaya yüksəkliyinə doğru hərəkət edirik. Rus jurnalistin o videolarında görmüşdünüz, əylə-əylə, gizli-gizli getməyə çalışır. Bizdə elə bir təhlükə yoxdur, çünki Qaraqaya yüksəkliyi tamamilə bizim ordumuzun nəzarətindədir və hər hansı bir həyat təhlükə daşımırıq, sadəcə bu branjileti də, bu kaskanı da qaydalara uyaq deyə geyinmişik və hazırda kaskanı da çox rahatlığından çıxarda bilərəm, çünki ətrafda bütün postlar bizim döyüşçülərimiz tərəfindən nəzarət olunur, bizim öz döyüşçülərimizdir və hər hansı bir həyat təhlükə daşımırıq. Arxamızda da ilkin kəndi çək, arxada da Ağdam kəndidir, hər hansı bir təhlükə yenə də yoxdur, hər kəs rahat həyatını yaşamağa davam edir, çünki bütün ərazi, bütün yüksəkliklər ordumuz tərəfindən tam nəzarətdədir. Biz Qaraqayada olarkən bir məsələni də izləyicilərimizin diqqətinə çatdırmaq istəyirik ki, Rus jurnalistin hazırladığı həmin video reportajda göstərir ki, Qaraqayada ağacların arxasında gizlənirlər və orada yəni, özlərini müdafiə eləməyə çalışırlar. Qeyd edir ki, Qaraqaya istiqamətində, Qaraqaya ərazisində ağaclar yoxdur və bizim arxamızda gördüyümüz yəni belə balaca kolluqlar var və onların Qaraqaya olduğunu iddia etdikləri yer də bizim Məhəmməd Türkmən kamera vasitəsilə göstərəcək. Həmin yer Qaraqaya yüksəkliyi yaxınlığında olan ermənilərin bir postudur və o post Qaraqaya ən yaxın olan mövqedir və onlar həmin istiqamətdən, həmin ərazidən lent aldıqları görüntünü Qaraqaya olaraq ictimaiyyətə, əsasən də erməni ictimaiyyətinə təqdim edirlər. Bu bizim bu şəkildə görüntülər təqdim edə biləcəyimiz sonuncu nöqtədir. Yəni, hərbçilərimizin də məsləhəti ilə bu həm bizim təhlükəsizliyimiz üçün, həm də onların təhlükəsizliyi üçün önəmlidir. Ancaq buradan bizə şərait yaradılacaq ki, reportyorumuz Məhəmməd Türkmən xüsusi kameralar vasitəsilə Qaraqaya istiqamətindən düşməni görünən həm hərbi mövqelərini, həm də qeyd etdiyimiz kimi Berd rayonunun Çınarlı kəndini tam aydın şəkildə lent alıb oxucularımıza da təqdim edə bilsin.
Çünkü Rus jurnalisti bir daha qeyd edir ki, Rus jurnalisti hazırladığı video reportajda Qaraqayanın ermənilərin nəzarətində olduğu və bütün bizim mövqelərə, həmçinin də Ağdam kəndinə nəzarət etdiyini deyirdi və bu iddiaların da nə qədər əsassız olduğunu biz sizə təqdim edəcəyimiz bu eksklüziv görüntülərlə sübut edəcəyik.